Beynəlxalq Səhiyyə Təşkilatı həyəcan təbili çəkir. Yeni ölümcül virus yayılır. İnsandan insana keçə bilən koronavirus ondan çox insanın həyatına son qoyub. Xəstəlik yaşa 60-ı keçmiş kişilərdə xüsusilə ağır keçir. Yeni koronavirusa qarşı effektiv dərman və peyvənd yoxdur. Alinə virusun yaranma ocaqlarını və onun insana yoluxma yollarını da hələlik aşkarlaya bilməyiblər. Ümumdünya Səhiyyə Təşkilatının mütəxəssisləri faş körpəzə ölkələri ilə Yaxın Şərqdə yeni, çox təhlükəli bu virusun yayılması ilə bağlı artıq müzakirələrə də başlayıblar. Okay. Epidemiya təşkilatı yeni aşkar olunan koronavirus xəstəliyinin insandan insana keçdiyini təsdiqləyib. Hansı ki, buna qədər viruslu xəstə ilə yaxın təmasda olan adamın həyatına təhlükə olmadığı bildirildirdi. Fransa səhiyyə rəsmiləri bu virusa yoluxan vətəndaşların sayının artıq 2-yə yüksəldiyini açıqlayıb. Belə ki, koronavirusu Dubaydan bu ölkəyə gətirən 65 yaşlı pasiyentin müalicə aldığı xəstəxanada onunla bir otaqda qalan yoldaşı da bu virusa yoluxub. Həkimlər hər iki xəstənin vəziyyətinin ağır olduğunu deyir. Bu virusa yoluxan 2-ci adamın vəziyyəti stabil, lakin narahatlıq doğrudur. 2-ci xəstənin vəziyyəti isə pisləşib, o reanimasiyaya köçürülüb. 1-ci xəstə ilə birlikdə Birləşmiş Ərəb Əmirliklərinə səyahət etmiş bütün insanlar müayinədən keçirilib. Xəstəliyin səbəbini araşdırmaq üçün bu vacibdir. İl ərzində Azərbaycanın ümumilikdə 15.000-ə yaxın vətəndaşın bu virusun yayıldığı Birləşmiş Ərəb Əmirlikləri, Səudiyyə Ərəbistan və Fransa səyahət etdiyi nəzərə alınaraq, yerli mütəxəssislər vətəndaşları daha diqqətli olmağa çağırırlar. Ölümcül xəstəliyi Əsas simptomlarının yüksək temperatur, öskürək, boğulma və tənəffüs çatışmazlığı olduğunu deyən yerli həkimlər ilk olaraq xəstə bişik vəitlərlə təmasdan yayınmağı və ən əsası isə sadə gigiyenik qaydalara əməl etməyi tövsiyə edirlər. Mütəxəssislərin dediyinə görə vaxtında həkimə müraciət olunduğu halda xəstəlik kəskin pnevmoniyaya, ən pis halda isə böylə çatışmazlığına səbəb olur. Onda deyək ki, son 1 il ərzində koronavirusa 34 nəfər yoluxub ki, onlardan 15-i dünyasını dəyişib. Bunların 11 nəfəri isə Səudiyyə Ərəbistanındandır. Mütəxəssislər bu xəstəliyin 10 il bundan əvvəl 775 nəfərin həyatına son qoyan SARS virusunun yeni növü olduğunu da iddia edirlər. Yeni koronavirusa yoluxma halları Səudiyyə Ərəbistanı ilə yanaşı Yordaniya, İraq, Qətər, Böyük Britaniya və Almaniyada da qeyd olunub.